Bu problemlerden əziyyət çökənlərin sayı hər il artır. Şəkərli diabet niyə yaranır? Səbəbləri nədir? Və bu problem özünü hansı əlamətlərlə biruzə verir? Bütün suallara Tibb Universitetinin tədris cərrahiyyə klinikasından tibb üzrə fəlsəfə doktoru, endokrinoloq Aytən Babaxanova aydınlıq gətirəcək. Şəkərli diabet həyat tərzidir deyə düşünən pasiyentlərimiz. Ondan qurtarmaq mümkündürmü? Bütün suallarınızı Yaşamaq gözəldir verilişində cavablandıracağıq. Sağlamlıqla bağlı suallar sizi narahat edirsə, ən yaxşısı yaşamağı gözəldir izləməkdir.